Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigun Septim kanalında Stray oyun seriyasına davam edirik, bəli. Mənə sadəcə Septim deyə müraciət edə bilərsiniz, hələ də Septim'dir adım və keçən dəfə burada yadınıza da gəlmişdi bura. Burada yuxarı bir yerdə təsis qurmuşduq və bunu bura gətdik, qurduq. Qurandan sonra da qayıtmalıyıq robotun yanına ki, göy əmiyyətlə nə xəbəri var şeylərdən, robotun dostlarından. Xatırladım ki, robotun dostları yuxarı çıxmağa çalışırdı. İndi biz də çıxmağa çalışırıq yuxarıda, çünki yuxarıdan düşmüş, göydən düşmüş. Bəli, ha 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 ha. Getdik. Və yəhu, mənzərəyə baxın. Bütün hər yer bakteriyadır, zurqlar. Və bu dəqiqə gamepadım top babat vibrasiya edir. Aha, yolumuz uzaqdır deyə ekran qaraldı, keçid. Kat səhnə. Yes. Ayal, ayal, əl üzünü yür. Çox kayf bir şeydi. Varoşlar, ikinci qısım. Varoş nədir bilmirəm. Varoş hansısa türk sözüdür, yoxsa sırf bu oyuna mənsub bir hansısa anlayış termin. Yerin altındaydı çıxartdığım varoş. Mahnı qoy. Varoş. Nə bilim, maraqlıdır. Hanı o robot? Nə deyir? Bak, bir not. Momonun notu. Sonlandır. Minik düş dünyalı. Bu notu okuya biliyorsan hələ hayattasın deməkdir. Harika. Ay, şübhəm var idi sənin. Antenlərdən haydalanmaq için bara birkaç məlzəmə götürdüm. Orada buluşalım. Pəncərəyi kilitlədim, amma açma kodu çox basit. Kodu şu. A çox basitdir yəni kod. 5R42 bizim iş yerində Wi-Fi-nin parolunu oxşuyur. Büyük kütü hərfə duyarlıdır yalnız. Diqqət et. Barda görüşürüz, Momo. Girişin yanındakı pəncərənin kodu bu olmalı. Gidəlim, hadi, davay, gedək. Girişin yanındakı pəncərə. Bunu deysən. İşdə pəncərənin kilidi. Kodu nə idi şeyim? Orada bir haş vardı. Yapma ya. Benim hatam. Tamam, dur. Bir daha deneyim. Aha. Ha, sonra da bir o var idi. Yoxsa sıfır idi. Aynansız bu problemlə həmişə mən üzləşirəm. Bilmirəm odu, bilmirəm sıfırdı, bilmirəm nədir. İynən ılı hərfini səhv salırsan birdən. Başarılı. Mama barda bizi bekliyor. Getdik bara. Getdik. Robotlar da pozulub insanlar olmaya. Baraza da gedilir, görürsünüz. İndi qəşəng sual. Bar hardadır? Məlum məsələ aşağı düşməliyik bara getmək üçün. Budur bar. Bardı mamıq bura. Düş görürüm aşağı. Salam. Hey, minik tüy yumağı. Buraya gəl. Bir sinyal almayı. Aha, bu dana Momo, hə. Bir sinyal almayı başardım. Qəşək. Dostların sağdır bu. Üzür istəyirəm deyir. Sən kimsən? Sən kimsən? Tanış ol. Billy, bir şey mi istiyorsun? Bir şey mi istiyorsun? Deyəm, burada bunu versəm nə olur? Açılmamış bir şübhə sigorta şişəsində çox metalik döküləcək kişilər tanıyorum. A, onu satacaq arasa. Müziği değiştir. Neyse, değiştir. Bu nədir? Salam mələki. Tanış olmaq olur. Tanış. Barmen. Bartender. Buralarda yenisin. Sənin için nə yapa bilirim? Süd. Mənə süd. Amma vermir. Deyə bilmirəm süd versin. Kədər. Bu nədir? Dufer bar. Dufer bar. Hoppa. 12 1 2 83. O, 0 minus love 7. 1283 ne demekti? 1283. 1283. Qəribədir. 1283. Bunu xatırlamağa çalışaq. 1283 vacib bir şey kimi görünür, çünki gizlədilmişdi. Gizlədiblərsə deməli nəsə lazımlı bir şeydir. 1283. Aşağısında da yazı var nəsə. O love 7. Bərabərdir 7, amma şey eləməyəcəm çox. Ona önəm verməyəcəm. 1283. Yaxşı. Yuxarıda kod mod. Peki buralarda nəsə var? Bəlkə yuxarıda nəsə var? Sandıq falan.
Ya kod istəyən nəsə. Xatırla. Xatırla görüm nədir bu. Gerçəkdən yorlar mı bunu? Orijinal tasarımlarında sindirim sistemi yoxdur. Sindirim yoxsa sindirim... Ay, həzm sistemi yox idi. İnsanlara özənə bir şəkildə evrildilər mi acaba? Burasını denesən bir səncə. Varoluş biçimlərinə saygısızlık etmək istəmirəm. Aa, varoluş, varoluş. Varlıq. Deyəsən o, deyəsən o da. Deyəsən o da, mən elə başa düşdüm. Bilyard. Ha, topu saldım şeyə. Gönə hamısını sala bilərəm. Və salsam naliyyət verərmi? Yoxlayaq, yoxlayaq, boş bekar qonusda. Biz pişik. Bizim 9 canımız var. Bir candan xilas, qaça bilməyəcəyik burada, niyə bir oğursundan qaçarıq? Davay, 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 hamısı sal. Bəlkə də müəyyən bir ardıcılıqla salmaq lazım idi, yəni əsr real bilyardda kim, amma nə bilim. Sallam da prosesi, mən pişiyəm, mənim xəbərim yoxdur qaydalardan. Deyən ala. Davay, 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 davay. Davay, düş, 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 düş. Oyuncaqdır. Top deyil, bilyard top deyil bu. Aha, bu oyuncaq idi, bu da düşdü. Aha, bir dən qaldı. Hamısı oyuncaqdır. Yəni, bu robotlar bu oyuncaqları sevir. Sal da bunda. Davay, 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 bir dən bu qaldı. Şo. Utduq bilyardı. Qəşək. Bizə heç nə vermədi o, amma siz belə tamamlanmış hiss elədim özümə. Bu nədir? Yuxarıda yaşayanlara qazetəsi bu ikinci katdan, yəni biraz eskidir, amma okunur hali. Yaxşı, orada nəsə var, stolun üstündə yoxdur, heç nə yox. Orada pişik var. Nota kağıdı, yaxşı ki, bura çıxdıq, bax. Not kağızı. Neçəsini yığmışam, bilmirəm. 1-2-48 idi, eləmi? Burada heç nə yoxdur. Burası da barın ikinci şeyidir. Aa, şararamsın, aşağı salmışam ki. İndi pisəl, indi gördüm. Elə biləm orada saxlayır. Gözə, gözə, gözə. Burada da nəsə gördüm. Hop, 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 hop. Bir şey bəsdir. Bura nə verir bizə? Aha, çölə çıxış verir. Yaxşı, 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 yaxşı. Tələsməsək də olar. Dedim, amma çox da şey eləməyək. Çox ilişib qalmayaq bir yerdə. 1-2-48, xatırlayın o kodu. 1-2-48-di mi? Ə, yox, 1-2-80-di. Ə, mən konkret quş beynim də. Yox, balıq beyin, pardon. Quş beyin. Əslində, eyni mənası var demək olar ki. Çıx görün, bu nədir? Çevir. Nədir o? Yakob, ayın çalışanı, Eylül XX27, nə qədər misə üstündən vaxt keçir. Yaxşı, mənə prosto maraqlıdır o 1-2-83 nə üçündür? Maraqlıdır. Nəsə araşdıraram sonra. Hə, çıxdım, deyə çıx bura, çıxdım. Yaxşı bir şey, ayalı bizi sığaladılar. Şu zımbırtıyı çalışdıra biləcək miyim, bakalım. Aha. Bu nədə ola? Oldu sayılır, hadi. Alo, səsimi duyan var mı? Alo, evet, səni duyabiliyoruz. Varoşlardanız biz. Ay, yox, varoş onda başqa deməymiş. Bir çıxış yol arıyoruz və bir saniyə sən misin yoxsa zıbaltar? Momo, jızır, o dostunu tapdı. Ben inanamıyorum, səsini duyduğuma çox sevindim zıbaltazar. Nərdəsin, diğerləri də iyi mi? Evet, cij, güvəndəyiz, cijdir. Yuxarı çıxan bir yol bulduq. Cij, cij eləməsən də olaraq. Alo, beni duyabiliyor musun? Bizə ulaşmaq için lağımlardan geçməlisiniz. Çox təhlükəli yüzürklər hər yerdə. İfso, getdi. Lağımlardan mı? Nasıl? Alo, lağım nədir? Lanet olsun, sinyal koptum. İnanamıyorum, Zıbaltazar yaşıyor. O və digər düş dünyalar lağımlardan çıxmayı başarmış mı yani?
Lağımlar varoşların ən təhlükəli yeri, amma Zabaltazar başara bildiyinə görə bir yol var demək. Nə oldu? Aha. Kimdir bu? Oyandı. Simus. Lağımlarının hayatta geçemezsiniz. Her yanı zurk kaynıyor oranın. İkiniz de yiyip bitirerler. Özellikle de senin ufaklık. Mən deyiri. Önceden de şansını zorlayan çok kişi oldu. Ama sonu hiç iyi olmur. Neyse uyarmadı deme, uyarmadı demeyin. Gerisi sizin biləcəyiniz iş benim işim olmaz. Neyse getdik. Oyunu oynaya türk dili öğrenecek. Ne geçe bakır bir şey fikir verin. Buna bak, biz ara dönürüyor ora bakır. Hep de adam danışır diye. Simus. Doc onun babasıydı. Büyük bilgindi. Simus'un oğludur bu. Daha doğrusu Simus Doc'un oğludur. Zürklerle savaşmak için yeni bir silah geliştirmeye çalışıyordu. Doc onun babasıydı. Büyük bilgindi. Hala. Birkaç yıl önce makineye test etmeye gitti. Bir daha da dönmedi. Simus o zamandan beri kendine gelemedi. Doc bunun dostu da ne? Adamlarla bir yerde de o birisi robotlarla adam ne? Simus'u aldırma sen. O da benim gibi korkmuştu sadece. Eğer Doc bir silah yapmayı başardıysa dış dünyalıları katıla biletimizi bulduk. Aha. Doc defterinde birkaç yerde bir gizli laboratuvar lafı geçiyordu. Silah çalışmalarını orada yapıyordu herhalde. Simus'un dairesinin hiçbir ipucu olmalıdır. Hadi peşimden gel. Neyse 12.83. 1.2.83 daha doğrusu. 1.2.83 ne olabilir? 1.2.83. 1.2.83. Yaxş. Buna girmeyin mənası yoxdur onsuz da. Saat da işleyir ya, halal olsun. Deməli Simus ha? Tanış. Sən kimsən amıx? Büyük hani bu atkıyı bana ördü. Şahane değil mi Teddy? Örgü içinde üstüne yoktu. Ha Teddy ile danıştık. Yaxş. Gözde bunun arkasıca gitmeliyiz de yakin ki. Ha? Ha ha o bizi gözlüyor demeli bunun arkasıca. Sən kimsən amıx? Tanış, ah tanış olmaq olur. Şuradaki de boya temizliyor yine. Önce deterjan boşuna değil tabii ki. Ha. Neyse buna dedim belki o rastvar tel vermiyorlar. O da rastvar tel sende ben harasa satmalıyam, vermeliyim. Yaxşı yaxşı gedelim. Simus'un evi burada. Doc'un oğlu da kısaca. Doc yaşayırdı. Hadi Simus aç kapıyı. Baban olsaydı bize yardım ederdi biliyorsun. Aha ağrıyan yerinden vurduk. Eh, böyle olacağı az çok belliydi zaten. Bu durum Simus'u çok sarsıyor. Düşünün yan lafını bile duymak istemir artık. Bana yardım etmez kesin ama sana bu fikir geldi şimdi aklıma. Yani Doc'un oğludursa Doc denen sağdı da yoksa Doc onlarla bir yere gitmemişti. İlan. Ambiyans yaratmak için nemne yorum buna bulursanız bana git. Ambiyans yaratmak için gitarımla çalabileceğim müzik nota kağıtlar arıyorum. Nota bulursanız bana getireyim. Asansör yakınlarda oturuyorum. Moroskuye. So, notları hara aparacaq onu da bildik. Sual, neçə dənə not dəftərimiz var? 1 var, 2 var, 3 var, 4 var, 5 var. 5 dənə not şeyimiz var, kağızımız. 5 dənəsi var, 3-ü qalıb. Aparıb versə görən nə olur? İşte Doc'un defteri al bunu ve Simus'a göster. Yüzüne tokat gibi çırpıp onu işe uyandırabilecek tonda bir bilgi var içinde. Aha. Gizli laboratuvarı bu minik dış dünyalı Ben Bar'a dönüp diğerlerine tekrar bağlantı. Neyse bildik. Defteri bize ver ki apar dedesinin defterini ver göster yüzüne çırp denen a özüne gelamıx. Atam olsaydı bize kömür yerdi. Ah değinir. Burada ne işim var? En baştan söylemiştim. Lağımlardan geçmeye intihar sahilidir. Beni rahat bırak. Gözde sen... Aa, koymur gedim. Aa, öğeni göstermeliyim. Ha. Doc'un defteri. Bu da ne? Dur biraz. Babamın mı bu? Mahnıya bak. Çok kədəri mahnı geldi ki. Babasının defteri. Ah, hiç
bilmiyordum. Oha, hiç bilmedim. Dairemizde gizli oda varmış. Ama nerede ki? Ne, indi maraqlı geldi. Hə, amıq, dedenin dəftərini tapdıq, verdik deyə. Maraqlı geldi, hə? Bir, iki, 83, ha? Bu niye sallan bilmirəm. Bir, oh, kod. Kod. Deyəsən tapdıq. 1, 2, 83. Yox, bu deyil. Bu deyil. Hə. O say kodunu fark etməmişdim heç. Nasıl görməmiş ki bunu? Şifrə nə ola bilir? Heç bir fikrim yoxdur. Oğraşdı, mənim də heç bir fikrim yoxdur. Amma burada qapını görürəm. Bak, fikir verin, burada qapı var. Bak, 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 görürsünüz. Aboyun kəsiyindən görmək olur. Ki odur. Kod tapmaq lazımdır. Yaxşı ki, bunun eşəliyə, bəlkə kod bunun arxasında. Yox, burada deyil. Bir dənə amsını eşəliyək. Çevir. Zaman anlatacaq. Aha, zaman anlatacaq bir siz nə deməkdir? Deməkdir ki, saada bax, saat sənə deyəcək kodu. Mən elə gəlir. Gözdə burada saat var ki. Mənə bir dənə saat göstərim burada. Aha, görürsünüz. Fikir verin, tərpənmir. 2, 5, 1, 2, aha. Gözlənəsən biraz naməlumdur. Baxın, 2, 5, 1, 251, baxışam, 251, bir de orada 1. 251, 1. Yaxşı, 251, 1. 251, 1. Vso, tapdıq. Elə də çətin deyilmiş. Və yenə kədəri mahnı. Asmus babasının zirzibilini görəcək nəhayət. Kərpiclər, yoxsa siqaret də ala o. Dərddən siqaret çəkir bu robot. Konkret siqaretə oxşuyur. Deyəm, mən not dəftəri istəyirəm. İşte birdən buralarda qaçılaram not dəftərini. Ona görə gəzirəm buraları. Amma göründüyü kimi yoxdur. Salam, amıq. Oh! Fikir ver, genelerden bu odayı hiç görmemiştim. Bunca zaman bunu benden saklamayı başarabildiğine inanamıyorum. Bu tasarım planları, şu zırh silahının tasarımları olmalı. Babam işlerini sır gibi sakladı hep. Silah teoride çalışıyor ama gerçek hayatı test etmek gerek demişti bana. Varoşların dışına çıktı ve bir daha da dönmedi. Çünkü yaşayır oradan, rahat olma. Fikir ver. Bu silahın şeyleridir. Gözlem, sesleri sevimli ama... Səsləri sevimli ama asla dostane deyil. İnsan zamanında kalma eski bakteriler. Ha, zırklar haqqındadır, zırklar. Səsləri sevimlidir ama asla dostane deyildir. Səsi qeşe şirindir ama özü şirin deyildir, dost deyil. İnsan zamanında kalma eski bakterilerdir. Her tür malzemeye yiyirlər. Karanlıqda tam görüş kabiliyyəti. Aşırı ışığa reaksiyon göstəriyorlar. Ne bak, bu da xiyarır. Ölüb bu burada. Souvenir kimi saxlayır bunları. Saxlayıb daha doğrusu. Burada ne var? Heç bir şey yoxdur. Ne bak, kolbaların içinde. Qabların içinde yani kolbada. Gözde, gözde, gözde. Danışmağa vaxtımız olacaq. Çıx görün bura. Çıx görün stolun üstüne. Çevir. Bu nədir? Robot haber manşetler. Zurk adıyla anılan yaratıqlar artıq rəsmən kontroldən çıxdı. Hepsi metal yeməyə başladı. Demek ki insanların sonuna bu zurklar gətirdi də yani. Burada ne var? İçində nəsə olmalıdır bunun. Bozuk takip cihazı aldı. Ah, nəsə qəşə bir şey götürdüm. Amma bilmirəm də nə işə yarayır. Təqib cihazıdır amma xarabdır. Çevir, bu nədir? Akorşin tasarım planı. Konsept. Gözəm. Konsept işin tabanı tapanca. Düşük öncəlik diş görünümü. Boyutu, desibel miqdarı. Yüksək öncəlik gerçək konuşularda sinema. Hədəf saniyə 20 zurq york etmək. Ha, qəşək. Əməli başlı silah işlərdir bu. Prioritetleri bölürdü de orada. Yani ne əsas prioritetdir, ne sonraki prioritetdir, ne əsasdır da baxışım silahda. Bunu aşıq görün bunun içindən nə çıxır. Nə çıxdı bunun içindən?
Nə çıxdı bunun içindən? Heç nə çıxmadı. Necə yəni? Hop hop hop. Heç nə çıxmadı. Orada hörümçək tor var küncdə. Hörümçəklər də vaxtı ilə var imiş. Bəlkə də var indi. Görək. Məncə vso artıq kəşf ediləcək heç bir şey qalmadı. Burada çıxa bilmirəm. Xiyarla danışmalıyıq. Burada ilginç bir şeyler bulabildin mi? Qırıq təsis tapdım. Gözdə hanı bu? Ala. Bir dakika. Hatırlıyorum bunu. Bu onun takip cihazı. Babam yerimi bulmaq için o takip cihazını kullanırdı hep. Belki sinyalı tersini çevirip nereye getdiyini bulabiliriz. Babam hala hayatta olabilir yani. İnanılmaz bir şey bu. Onu o kadar özledim ki. Zırhlara karşı bir silaha ihtiyacım var. Değil mi? Babam silahını yanında götürdü kesin. Takip cihazını tamir ettirmemiz lazım. Sadece o zaman onu buluruz. Varoşlarda yardım edebilecek biri vardı mutlaka. Benimle gel kapıyı açacağım sana. Öpürəm də sən, deyir, qapını sən açacağım. Vso, bunu həvəsləndirdik. Deyir, atamı çoxdan da görmürəm. Darıxmışam atamdan ötürü. Atamı tapa bilərik. Atamda silah var zuqlara qarşı. Nəsə, mənim ürəyim elə gəl, damıb ki, bir, ya bunu atasını tapacaq, silahı bizə verəcək. İki, ya bunu ölü tapacaq atasını, silahı götürəcək. İki dənə belə bir variant var. Üçüncü atasını tapmırıq. Atası yuxarıda insan... Deyən, atası bu yuxarıda şeyin, Momonun dostlarının bir yerdə getməmişdi. Yani bir variant da odur ki, onunla bir yerdə gedib sağ salamatdır. Burası silah haradasa başqa yerdədir. Yaxşı, yaxşı, yaxşı. Burnum nəsə qaşındı. Tak, gedək. Hə. Şu takip cihazını tamir etməlisən. Epey hünərlisin. Varoşlarda yardım edəcək birini bula bilirsin bəlkə. Varoşlardan yardım edə biləcək yegan ağlıma gələn mans oxudum orada. Hə, humans, hə, insanlar. Hə, mans. Varoşlarda təmir eləyə biləcək bir siz ki, varoş yəqin robotlar nəzərdə tutur. Yəni, deyəsən odur çatı ki. Bunu oxuya bilirəm. Bu nədir? Həh, qapını açsa bəlkə kimsə. Bebek gibi davranma lütfən. Sana zarar verməyəcəyim. Ok. Ok, ok. Deyan. Bu nədir? Ha yox, çıxmaq burası. Deyim, burada olmuşuq. Bu kimdir? Tanış ol. Bundan tanış olmamışıq. Bu nə qəribə başı var. Çöplüyüm ki, düşən bu şu güzel mallara bir bax. Tonla mühacinə. Takasçının yanında uğraşsan iyi edersin. Herkes görə bir şeyler var onda. Aa, takasçı kimdir? Kim nəzərdə tutur? Bu deyil. Yəqin burada nəsə satıcı kimi bir şey var. Ha, bax aşağıda. Aha! Salamadım. Salamadım. Qaldırıb təzən salmaq istəyirəm onun içinə. Ayda. Şo. Şo, başqa şans verməyəcək mənə. İçinə bəhməcək. Topu qaldırmağın yolu yoxdur. Bəlkə də var ya, belə əllə. Manual. Ayda, çox pis oldu. Bura ara çıxır, aparır. Bura hara çaparır. Aha, kədər. Kədər, ürəyimdə qaldı. Mən dedim bu topu salacağım onun içinə. Görmədim ki aşağıda bak var. Elə bildim prost aşağı salırsan bir şey. Mənə nəsə elə ürəyimə damıb ki onu eləsəm naliyyət verəcək. Ona görə dirəşmişəm bu dəqiqə. Bir iki dəqiqə yoxlayaq bunu aparmağı. Olmasa... Olmasa şey eləyərik. Başını bıraxarıq. Nə yazdı burada işarə olaraq? Top dığıranır ora gedir. Bay içinə bəhməz. Mənə elə gəlir ki oyunu söndürsəm, yandırsam o top yerinə qayıdacaq və mənə bir dənə də cəhd verəcəklər onu ora qoymağa. Ya da ki, bir dənə robot aparım, robot onu tullasın. Var elə bir variant. Aha, deyən gözlə görürüm, orada tacir var, sən tanış ol. Zülflərdən qorumaq üçün böyle şeylerimiz olduğunu sevmək lazım. Qaroşlar belalı yerlərdə, hazırlıqlı olmaq yeri, da yaxşı, okey. Tanış ol, çöpdə gizlənən hazinələr də bax, sən nəyisə başa düşdük.
Buna zibilçidirlər. Biriniz topu ata bilməyəcəksiniz elə o yuxarı. Bu nədir? Çevir. Pazar yeri. Aha, qəşək, bunu başa düşdüm. Bu nədir? İncələ. Mərhaba, pazar tüccarıyım. Sən bana bir şey verirsen, ben de karşılığında sana başka bir şey veririm. Olay bu kadar basit. Nadidə bir antika parçası. Atalarımızın yeteneği bir ve yeteneğinin bir nişanəsi. Ədəri 3 kutu enerji içəcəyi net. Daha azı olmaz. Aha, deməli buradakı hər şeyi ala bilərəm. Bu nota kağıdıdır. Pek məşhur bir sanatçının şah əsər niteliyinə. Sana bir kutu enerji içərinə patlar bu. Daha azı olmaz. Aha, başa düşdüm. Bu nədir? Tam takım kalite elektrik kablosu. Piyasada daha iyisi yok. Bunu bir süper ispirt dolu deterjana bırakırım sana. Bundan daha az da olmaz yani. Deyan, götürək də bunu. Lazım olar bize bu. Götür. İşte al bakalım. Yeni ev alındı elektrik kablosu. Vso, 3 tane kutu buna lazımdır. Bir tane de kutu buna lazımdır. 4 kutu getirsek bunda. Bu demeli 8 tane not kağızından biridir. Demeli kalır ikisi. Heyp, bunun içine salamadım ya topu. Çok pis oldu. Top yok oldu. Ay yok oradadır. Ve indi bu tarafa gedə bilmirəm. Neyse. Neyse, neyse, neyse. Yəqin, deyəm, biz axı bir dənə basketbol topunu göydən salmışdıq. Ola bilər, yenə sala bilərik. Və mənə maraqlıdır, qutunu aradan şey eləyə bilərəm. O qutuları. Çünki deyir, 3 dənə, 4 dənə qutu gətməliyim də o üçün. Enerji qutu, enerji içəcəyi qutusu. Qəribədir. Sən kimsən, sən tanış olmamışam. Bitkilərə bakarım mən. Aha, bu bitki sevərdi. Yaxşı. Sən kimsən, belə narkoman kimi oturmuşsan. Mərhaba, müzisyenim ama hiç şarkım yox. A, notaları buna verə bilərəm yani. Elə. Bu nədir? Hə, bunu bir dəfə elədim. Ayda, şoy. Şo, bunu başına taxanda bir müddəti idarəni itirirsən. Nə mənad itirirsən? İstədiyin kimi işləmir. Şu, bu da belə. Mənə maraqlıdır burası bu. Aha, enerji içəcəyi kutusu. Ay Allah. Çıxdı. Bir dənə. Ha, bir dənə. Yaxşı. Yaxşı, əla, super, başa düşdük. Deməli enerji kutularını biz alırıq belə terminalların içindən, işıq saçan terminalların içindən. Gəlin bir dənə bu not dəftərini götürək, yadımdan çıxmasın sonra. Sonra bilirəm özümü. Dub şeyəm, birdən unudaram sonra. Ki ayda sonuncu hanı, sonuncu hanı. Vso, iki dənəsi qalıb not dəftərinin. İkisini də tapsaq, o gətirib aparıb o kişiyə verə bilərik. Nəsə bizə verəcək əvəzinə yəqin ki. Sizdən indi də verməyə yoxlaya bilərəm onu. No, istəmirəm hələ ki. Gəlin biraz kəşf edək ümumiyyətlə. Bizə dedilər ki, təsisi təmir edə biləcək kimisə tap. Çevir. Bu nə deyir? Zurq sayısının fazlalığı səbəbilə lağımlara girmək yasaqdır. Güvənliyi sağlayın, güvənli bölgədə qalın. Lağım buradır. Buradan giriş deyin lağıma. Aha, kasanın gizli şifrəsini al. Sayı kodu kullan. Aha. Kasanın gizli şifrəsi hanı? İncələ. Aha, mən burada nə başa düşürəm? Rakamları izlə yazıyor, amma ikili sayı dilinə bənziyor. Bu arda yazılmış sıfırlar və birlər yanı sadəcə. Öyle də böyle bir şəkildə çözməmiz gerek ki bu kodu. Bu kasa ilə bir ilgisi vardı mutlaka. Məlum məsələ vardı, amma bilmirəm axı. Gəlin bir dənə 1283 yenə də yazaq da bura. Oh! Nota kağızını aldıq. Aa, super! Yaxşı ki barda o şəkili şey elədik. 1283 şeyin koduymuş, buranın koduymuş. Qəşəy, super. Əla. Day 50 bölüm, yo, 50 bölüm yaxşı abartdım. Bir 10 bölüm saxlamamalıyam kodu. Nə dərd aparmışdı ki növbəti bölümdə yaddan çıxaracağım şey kodu. Oh, bilirsiniz necə rahatlıq gəldi mənə. Bir dənə nota kağızı qaldı yəni. Bircə dənə. O da hər yerdə ola bilər. Belə zəhrəm gedir belə şeydən.
Yaxşı, yaxşı, yaxşı deyim mi? Deyən mənə kimsə lazım deyən bu, heç bunu bildiyim. Mənə onu təmir eləyəcək biri lazımdır. Ona görə bu nədir? Rimp Humans. Allah rəhmət eləsin insanlar, qısaca belə bir şeydir. Bu divarı ilk yerleşmeli insanlar hepsi ölmüş gitmiş galiba. Ölmek nasıl bir şeydi səncə, nasıl hissettirir? Bunu benim sormam çok saçma biliyorum ama gerçekten huzur içindeler mi? Çok köşe sualdı. Ben de ölünce huzur bulacak mıyım? Neyse get depresiya salma mənə. Kutu ver. Aha. Köşe. Burada nədir? Heç bir şey. Burada heç nə yoxdur. Burada nəsə var mı? Arada belə gəzib tapmaq... Niyə yavaşladım? Burada nə var idi? Nəsə yavaşladım bir anlıq. Xoşuma gəlmədi niyə? Bura nədirsə ara küçələrdə yaxşı görünmür. Bu nədir? Kapını açaq görək burada kimsə çıxır. Sorun yox, gidə bilirsin. Muhafiz Zurq işi deyildi, dedi. Ha, elə bildi Zurqam, neyse. Nasıl hamı elə bilir Zurqam? Burada nəsə, hə, buradan gəldi onsuz da. Neyse, ara küçələr xoşuma gəlmədi mənim. Aha, bunu da yıxdım yenə. Hə, bu xiyar dedi ki, adam tap mənə. Daha doğrusu, təmir eləməyə adam tap. Yaxşı, gözlə. Bu bir dənə baxaq, ətrafa incəliyək. Fürsət düşmüş əlimizə. Sən kimsən? Şimdi bugün bunun yarını işlə, yarın da bugünün dünü olur. Deyilmi? Zaman çox tuhaf. Yumuşaq atalarımız gibi, hə. İnsanlar kimi deyir, yaşlaşırıq da. Vəziyyət vəziyyət boxdur. Quruza düşüb, çortda da oturub. Aha, orada nəsə qaranlıqdır. Bu tərəfdə nəsə var mı? Bu nədir? Çevir. Büyükhanə giyim evi. Paltar var səndə. Oh, sığallanmaq. Ona bax. Ay Allah. Selam ufaklık. Elektrik kablosu getirdin mi bana? Sana bir atkı örmək istərdim ama kablo gerek işte. Ala kablo. Kablo. Gedib kablo getirdim təsadüfən. Sağ ol tatlım. Hemen başlayalım işe. Ne hörürsən bizə? Xalça? Yaxı paltar? Şərf. Ayaqqabı. Yeni öyə alındı, panço. İşte al bakalım ufaklık, sana çok yakışır bu. Ay ya Allah. Büyük anne. Aa, kızı ne nedir bu? Büyük anne. Aa, büyük anne. Büyük anne, gözde büyük anne. Neyimiz var? Bunun neler giyinik? İncele. Öyü döndür. Göster B12'ye. Epey sıcak tar mı? Bu üşütmüş bir robot için bire bir. Ve bu menete takım. İncele, kategori değiştir, çık. Bu neler giyinim? Bunu giyinmek istiyorum. Panço ne de bilmiyorum. Paltar da prosto. En giysi beğendin mi bakalım? Beğendim. Ama özüne verebilirim bunu ki giyindir beni. En iyi el işlerimden biri. Yəqin bizi hardasa lazım olacaq. Başlar. Paltar. Hələ ki bilmirəm niyə ama lazım olacaq bizə bu. Mənim ürəyim elə damı. Bana bu giysilər büyük anı ördü. Çox şık deyilim ama. Paltar hörürük hamıya. Arvat. Robot nənə. Bir şey mi istiyorsun? Yox. Can sağlığı. Çevir. Elliot programçılıq. Kapıyı tıklayın və açmamızı bekleyin. Aa, böyük ihtimal bu təmir edəcək şeyi, təsisi. Yani programçıdan yaxşı kim təmir edə bilər ki elektron əşyanı? Salam ürək. Girdim, heç soruşmadım. Çevir, bu nədir? Kölə olacaq şəkildə proqramlanmışdıq, amma 2500 gündür. 25, 44, 87, 55, 56, dayan gözdə. Gündür ruhumuz var bizim. Umarız dış dünyalar bir gün bu cehennemden kurtulmanın yolunu bulur. Momo. Momo. Diyan. Bir tane gözlüğün kalkulatora vurum yorum bu boyda gün neçə il eləyir.
Çox eləyir. 25, 44, 87, 5, 5, 5, 6. Bunu bölürük 365-ə. Nə? Nə? A, ola bilməz. Deməli, bu rəqəmi böldüm 365-ə il hesablamaq üçün. Mənə bir siz nə verdi? 6.972.261 il. 6 milyon il keçib insanların şeylərindən, robotların yarandığından. Yəni, robotların proqramlaşdırılmasından 6 milyon il keçib. Məzələni sizlər məndən. Neyse, məncə o rəqəm düz söhbət deyil. Xronoloji olaraq uyğun gəlmir. Tozu da qalmazdı heç nəyin. Düzdür, amma suni intellekt 6 milyona günəş planetlər hamısını yiyib qutarmalıdır. Yandırıb qutarmalıdır yəni. Darts. Darts var. Ha, qırıq piyanino. Çünki normal nisə çıxarmır. Bu nədir? Nota kağıdı. Hamısını aldıq ki, not kağızlarının. Hamısını aldıq. Sən öl. Gözlə. Yox, sən öl vurmayayım yalanı. 1, 2, 3, 4, 5, 6, 7, 8. 8-i də var. Süperdir ki. Vso, yan görəvi qutardıq. Yəni, o not söhbətini. Oha, proqramçı. Gözlə, aşağıdakını danışım sonra. Sən kimsən, amıq? Tanış olaq. Elliot'a bakmıştım, hemen şurada. Yaxşı, gidək Elliot'un yanına. Gidək yuxarıdakı xiyarın yanına. Yuxarıdakı xiyar bizə... Prosta birinci bunu belə eləyək. Bunu eləməliyik də, yəni. Aha, xatırə. Xatırla. Ox, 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 stolum sürüşdü. Stol belə təriyir, sürüşür yerindən. Bu ağac bilimsəl bir möcüzə. Niyə? İnsan zəkasının günəş işığı olmadan həyatda qala bilən bitkiləri üretməyi... A, deməli bu söhbət düz söhbət imiş. İnsanlar bitki istehsal edib, yaradıb xüsusi ki, hansı ki günəş olmadan da oksigen, fotosintez eləsən, oksigen versin. Orqanik yaşam şehrin havasını arıtmaq için ağaçları gerektirir. Robotların ona ihtiyacı yox, amma yine de bakıyorlar onları. Çünkü insanlar öyle istərdi. Can, ay Allah... Deyir, insanlar istəyirdi deyə robotlarda onlara baxardı. Səhlərə. Oha, meşədi kəmərli başdı. Aha, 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 aha. Bura nədir? Bura nə verir bizə? Hə, prosta dırnaq itilirik. Yaxşı, qoy, bunu qoy qırağa. Burada nə var? Tərcümə edilmir. Başqa. Salam mələk. Evet, abunet titrir ala. Evet, yardım edə biləcəyim bir şey var mı? Var amıq, var. Bir dənə bunu düzəltdə pavratik. O, şuna bax sən. Manyak bir takip cihazı bu. Model biliyorum. Tohima BR 2000. Bu küçücük aletle istədiyin takip edə bilirsin. Baka bilir miyim? Ala, bax. Nasıl tamir ediləcəyini biliyorum ama böyle zangirdadığım zaman klavyemi kullanamıyorum. Hasta mıyım, neyim bilmiyorum ama iyi hissetmediğim kesin. Titrir der ama klaviyatörü ona göre idare edebilmiyorum. Piskündeyim der. Böyle titrememe tutunca çalışamıyorum. Takip cihazını tamir edebilmem için bir battaniyeye sarılmam lazım. Temaya bak. Robot der ki... Üşüyürəm, yaza bilmirəm. Ay, xiyarsan sən, sən robotsan, sən niyə üşüyürsən? Deyir, nəsə deyir, özümü nəyləsə örtməliyəm ki, iş deyə bilim. Tapın, görəmə bayaq ki, xalça bizə nəyə lazım imiş. Bu bizə, özümüzə görə yox. Bu, buna görə lazım imiş. O, nərdən buldun bunu? Harika bir şey. Dur, deneyim bir. Pançodur, paltardır bu. Oh, nə qəşə yaraşmış. Bak, titrəmə falan kalmadı işte. Çalışmalarıma dönə bilirim artık. Teşekkürler. Takip cihazını kesin tamir edebilirim şimdi. Dur bakayım. Bir güncelleme gerek ve sonra bir şey daha işte. Salam. Salam takip cihazı. Sağlam yəqindir.
Al bakalım ufaklık. Aradığın kişiyi bulmakla bol şans sana. Öpürəm də səni. Gör oyunda nə bağlıdır. Bak tam təsadüfən getdi o xalçanı aldıq nənədən, nənə robotdan. İ nə tərsə oldu. Yəni fikirləşin ki bu oyunu biz daha gec qutara bilərdik. Əgər o nənə ilə gedib onu eləməsəydik. Bir də axtaracaqdıq ki burada paltara hardan alım falan. Bir də şəhəri. Amma təsadüfən görün nə bəxt, yəni bəxtimiz gətirdi konkret. Necə oldusa elədik yəni bunu. Ya mənim super məntiqim nəticəsində bu oldu. Ya da ki təsadüf. İkinciyə daha çox inanıram. Nəsə var burada? Yox. Getdik. Getdik. Robotlar niyə üşüyür? Mənə çox qəribədir. Və 7-6 milyon il söhbəti mənə yaman oturdu gözümə. Robotların öz dili də var. Fikir verin. Əslində ola bilər. Yəni 7 milyon ilə nə bilim çox qəribədir. Burası yenə də nə qədəm də olsa 7 milyonu çox incəsin. Nadir görünən bir özəllik bu artıq. Takılmalıq istərsən dilədiyin zaman uğra. Kapımız açıq sana. Görüşürüz. Öpürəm də sizi. Deyir nə vaxt istəsən gəl bizlə takıl. Belə elədik kapını açacaq gəlib. Nestor. Öpürəm Nestor səni. Biz indi bir sizlə eləyirik. Bir. Əgər belədirsə öncədən hər şey eləmək olursa, da doğrusu yəni öncədən nəyisə eləmək bizə sərf edirsə, gəlin onda elə şey eləyək. Bankaları tapaq, 3 dənə bankanı. Aparaq şey eləyək. Bir dənə bankamız var. 2 dənə banka tapsaq, bu nədir? Ev deyil yazıq. Bu nədir? Tanış. Bu tuhaf işlər hep gelib seni buluyor. Be kardeş, köydən dışarı adamı ayrıca bu kapıyı bir tək mühafiz aça bilir. Naha muhafiz. Şö, buna da sığallandıq. Riku. Sən kimsən? Zak, sokakta bırakmıştım ertesi gün bir baktım. Zürklər komple yemiş bitirmiş. Tam saldırmalıq deyelim ama. Nə bulsalar yiyorlar. Hə, hə, hə. Nə bulsalar yiyirlər. Baxın, bura yazıb ki, ölü robotlar. Hə, qəbirsanlıq. Ama girmək olmaz, ev deyilir. Aha, yaxşı. Yaxşı, yaxşı, yaxşı. Mən bir siz nə istəyirəm eləyəm? Mən istəyirəm bütün automatları, of, automat nə idi hala? Bütün şeyləri tapım, bu su paylayan bu aparatları. Bütün oradan hamısından baçokları aparım. Haydi, top bərp olmadı. Gözdə, buranı bildim. Bunların hamısından danışmışam, bu heç. Bunlar hamısı bozduqdur. Gözdə, gözdə, ayağın arasından. Deməli, gedə bir dənə şey aparaq verək ona notları, not müziği, bax bunu. Hə, yaxşı, şarkıların yoxdur, ala. Küçük vals, güzel eski işləz şimdi başlıyorum. Hə. Aa, bunu ifa eləyir. Nə qəşəkdir? Bəsdir. Bəsdir, obislər də verim. 3, 4, 5, 6, 7. Həcə birini verdim. 4, 6, bu da 7. Həcə birini verdim. Əvəzində nə verəcək bizə bu? Aa, güzel parça. Təşəkkür edirəm. Çalmaya baş çalışırım bunu ben. Daha fazla bunlar bilir misin səncə? Buldum da, ala, soğumaya bırak. Çalabilirim mühtemelen, deneyelim bakalım. Heh, ifa ile görüm. Ne kışamandı? Bunu tapmaq lazımdır mahnının. Mahnının adını bilenler varsa rəylərde yazsın, çok şey. Nasıl bile telefon musiqisine koyulacağım anıdır. Bir şey bana gece bakır. Ay ya. Gözlədi nə yekədi onu bax. Qaranlıq deyə ona görə. Belə işıqlı olmağına baxma həyə. Qaranlıqdana görə gözləri de böyükdür. Bu da qutardı. İndi 8 dənə parçanı bundan tək-tək qulaq asmalıyam. Yaxşı, qulaq asaq. İşimizin adı nədir? Uşaqlar, əgər bu sizin ürəyinizi sıxırsa, bir yəqin 5-10 dəqiqə qabağa çəkməli olacaqsınız. Bu mahnıları hamısını çünki qulaq asmaq istəyirəm.
Çünki 8 dənə not kağızım var, yəni özümdən niyə saxlayım ki? 1, 2, 3, 4, 5, hər bir şey yox. Verirəm bunları növbə ilə. Qəşə mahnıdır. Qutardı. Hə, aa, güzel parça, təşəkkür edirəm. Daha fazla bula bilirim, al. Yalnız robotun türküsü, çalarım ben bunu, bak şimdi, hə. Kruz mahnısı. Konkret kruz mahnısı. Ha, fikir verirsen ben buna verdikçe notları divara yapıştırır, şimdi gördüm. Fikir ver, hakikaten paltarlar giyinir robotlar. Bilmirəm bu robotlarda bu psixoloji deyəcəm, no robotlara mənsub söz deyil. Ola bilər proqram xətasıdır deyə insan hiss elədiklərini başladılar hiss eləməyə ya da ki azından özlərini insanlara oxşatmağa çalışırlar. Ona görə bunları eləyirlər hamısını. Yəni bir növ yemək yemək, orada məsəl üçün şey, balaca robot dedi ki robotlar yemək yemirdi. Ola bilər ki yemək yemək üçün evolüsiya fason bir şeyə, təkamülə oxşar bir şey elədilər. Amma əslində onun imitasiya edirlər ki, göy yiyirlər. İndi paltar söhbəti də yəqin ona yoxşuyur. Daha fazla var. Hələ 4 dənəsi də var, hala. Bana 5 dənə. Bana ver, geri çək. Nə? Hə, oxu görüm. Konkret şey mahnılardır. Chill, chill pop mahnıların vibe-ını verir. Mən belə mahnıları sevirəm. İşləyəndə, o vaxt dərs oxuyanda, ya yeni bir şey öyrənməyə çalışanda. Qoşuram, arxa fonda oxuyur. Belə baxanda evdə qoyuram, evdə bütün gün oxuyuram onu. Əgər fonda belə sakitçilik mənə ürəyimi sıxırsa. Aa, biraz aralı gəzən kim deyən mahnı şey olur, qutarır. Aa, güzel parça, təşəkkür edirəm. Daha fazla varım dala. 4 dənə qaldı, yarınlara. Güzel ezgi, iş izlə şimdi. Bu o her yerde eşitir. Yaxş. Bu ne şekillerdir ümumiyyətlə? Ne tərz? Bu alov nədir? Yiyən alov. Bunu maraqlıdır. Yəni bilirsiniz nəyə görə 6 milyon söhbətinə inanmıram? Ya, buna baxın. Kondisionerlər yəni bizim vaxtın kondisionerləridir yəni. Konkret bizim vaxtın kondisionerləridir yəni. Bu 6 milyon sonrakının kondisioneri belə olmayacaq. 6 milyon sonranın kondisioneri mən nə bilim, yəqin nəyə oxşamalıdır. Çətindir demək. Hə. A, güzel parça. Təşəkkür edirəm. Çalmaya çalışın bunu zaten. Daha fazla bula bilirmisən? Allah, 3 dənə qalıb. Say bilgiləri bu axşam. Oo, bu çox gözəldir. Bax, dinlə şimdi. Hə. Oh. Əyləncəli bir şey deyəcək. Əslində, barmaqlarını tez-tez tərpətməlidir. Yaxşı, animasiyanın prosta... Animasiyada ekonom ediblər də burada. Mən də əslində ekonom edərdim. Bir də robotun barmaqlarını animasiya edən kimdir? Şeylərə uyğun olaraq, akkordlara uyğun olaraq. Bir də belə kuru quraq, bəlkə tez qutarar. Bu nədir? 999. Saat xarab olub. Dün, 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 dün. So, bu da qutardı. Neçəsi qaldı? 3, 2. Var, var. 2 dənə ala. Pək okunmayan nota kağıdı. Hmm, pək okunmuyor amma bir şeylər çıxara bilirim qaliba. Aa, okunmayan notadır bu. A, nota tam oxunmur, amma bu özündən tamamlayır. Hmm, başa düşdüm. Bax ki, o kənardakıdır, bax, lap kənardakı. Yarısı yoxdur.
Bəlkə bunu sonda vermək lazım idi. Müəyyən bir ardıcıl. Amma yox, ardıcılığın olsaydı sayılmazdı. A, güzel parça. Təşəkkür edirəm. Daha fazla bunlar bilir misin? Ala, bir nənəsi qalıb. İşte bu da son nota kağıdı. Harika iş çıxardım. Al, bu rozet senin olsun. Minnettarlığımın nişanesi. Yeni öyə alındı. Müzik rozeti. Oh! Nailiyyət verdi. Bu son parça nasılmış bir bakalım. İsimsiz. Bu melodi tam 44 notadan oluşuyor. Aha! Nəsə bu alınmadı məncə. Məncə bu nitodur. Qulaqlarım ağırdı. Pişikdir, pişik ama vezinə deyil. Pişik onsa da heç birini başa düşmür. Hər şey için təşəkkürlər. Tam bir müzisyen oldum ki çıxdım sayende. Pişik o. Dik qırıl buradan. Əsas odur ki, mənə rozet verdilər. Amma rozeti götürəmirəm. Bilmirəm niyə. Neyse. Sinəmə taxıb bunu. Ya paltara. Aa, buna bax. Paltarın kənarında musiqi işarəsi. Qəşək. Qəşək, qəşək. Mən yadımdan çıxdı. Mən nağarmalıydım bu bir şey. Mən nağarmalıydım. Takip cihazını tamir etdiyinə görə Simus'un bulub babasına izin sürəlim. Kaybedəcək zamanımız yox. Bah! Kaybedəcək zamanımız yox, amma mən burada sülənirəm də yəni. Gəlin belə eləyə. Gəlin biraz mən bu kutuları axtarım. Görüm harda su qabı qalıb. Bunlarla danışdım o heç. Bir an görüm su qabı, daha doğrusu boş qab. Boş qab tapım. Tapım. Aparım oradakı son əşyanı alım. Çünki o mənim yaman beynimə oturub bu dəqiqə. Çünki mən lazımlı bir şey olar. Çox qəribə səs çıxır oradan. Xoşuma gəlmədi amma. Kimsə qarın səsi deyilə bilir. Kimsə nəsə daşıyır. Bu nədir? Bu bir dənə gəzək buraları. Görün bal. Mənə pasa maraqlıdır. Sok kutusunu mən təkcə oradan... Aha, budur Simus. Neyse, Simus qırıl buradan hələ ki. Simus'un yerini bildik. Mənə sadəcə bir siz maraqlıdır ki, sok kutularını ancaq oradan mı ala bilərəm? Yoxsa başqa yerləri də var bunun. Bir an kuruq buraq. Burada olmuşuq. Oradan gəldik. Buradakı işləmir. İşləyir, işləmir. Aha. Maraqlıdır. O bir dənə də quru quraq olmasa gedər Rasmus'un yanına. Ah, yenə eyni quruq. Diyan, mənə bir siz nə maraqlıdır? Bəlkə yuxarılarda haradasa var o aparatlardan. Çünki yerdə yücə tapa bilmirəm heç arada. Kim bilir, bəlkə robotlar basıb çıxardıb yuxarı. Yəni, həm robotlardan hər şey çıxır. Aha, buralarda heç nə görmürəm. Nəysə, çox belə nəm, çox qəribə vəziyyətdir. Burada olmuşuq. Burada heç nə yox idi. Burada nota kağızı zaten tapdıq. Şey, gündəlik deyəsən tapdıq, yadımdan çıxıb bir şey. Qobdan qarşı tərəfə keçək. Buradan belə. Avtomat yoxdur. A, var, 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 burada göydə gördünüz. Deyirəm də, bu robotlardan hər şey çıxar. Konkret bu robotlardan hər şey çıxar. Onda biri yuxarıda varsa, deməli bir dənəsi də var yuxarıda ardasa. Ay Allah. Şu, bir dənəsi də qalır. Bir dənəsini də götürsək, tamamlanır. Burası da harda ola bilər bu? Aşağıdakı heç qoca kişidir. Ağıllı hərəkət elədi yuxarı çıxmaqla. Konkret bildik ki, var yuxarıda deməli. Mesela şübhəyinə yanaşırdım ki, birdən olmaz da. O da yox. Dəyərmiş getməyə. İndi əsas məsələ sonuncu hardadır. Biraz axtaraq tapmasaq davam edərik.
oyunun axarına bırakarıq. Oyun nə vaxt bizə qarşımıza çıxartsa onu, onda da götürərik. Bəs mən qorxuram ki, sonra şəhərdən çıxıb bir də şəhərə qayıtmayacaq. Böyük ehtimal elə olacaq. Yəni şəhərdən çıxdıq, so, şəhərə qayıtmayacaq bir də. Ancaq irəli. Onu, sırf ona görə istəmirəm burada heç nə itirəm. Ona görə də bu bölüm belə başa çıxıram yan görə bilər bölümüdür. Adını elə qoyarıq ki, robotlara kömək edirik. Çünki belə baxanda nənəyə kömək elədik, şey robota kömək elədik, titrəyən robota. İndi bir dənə başqasına kömək eləyəcəyik. Daha doğrusu müzisyenə kömək elədik. Müzisyen şeydə musiqiçi, hə, düz dedim. Bir dənə o sözü hardansa bilirəm, amma bilmirəm hardan. Elə də deyirəm, bilmirəm hardan. Bayaq oxudum da orada. Robot özünə musiqiçi deyəndə. Daha hündürə çıxmalıyam mən. Ay da səhv elədim, düşdüm. Daha hündürə çıxıb baxmalıyam harda var. Aparat. İşıqlı aparatdır deyə şey eləmək olmur, səhv salmaq olmur, bilirsən. Resursa diqqətlə baxmaq lazımdır. Qayıt, amıq, qayıt, yuxarı. Bunun içindən yuxarı çıxaq. Bunun içindən çıxırdıq elə yuxarı. Niyəsə elə yadımda qalıb. Amma deyəsən ora deyil. Yəni biz buradan ara çıxırdıq, buradan çıxırdıq, pəncərədən çıxırdıq. Ya qatıb qarışdırmışam hər şeyi. Heç, Momonun notunu bilirəm. Kamera yuxarı qalxıb dən. Yaxşı, yaxşı, qırq, qırq, nə qışı şəkildə? Divardakı mına bax, insan şəkildə. Mən yuxarı çıxmalıyam, necə çıxım bilmirəm. Yəqin buralardan. Aha, o tərəfdə. Dən yoxlayaq, bu tərəfə gedib. Yox, mən yoxlamalıyam, yəni rahat gedə bilmərəm o bir misiyaya. Bilə-bilə ki, bura qayıtmayacam. Ki, məncə bura qayıtmayacam. Getsəm də, yəni. Əslində, bilmirəm bu şəhərdə nə qədər qalıb misiyamız. Aha, bu kitabxanadır, içində bəhməz. Deyəm, bəlkə kitabxanada şey var içində. Nədə onun adı? Sok aparatı. Çevir. Nəsə var burada? Buranı heç, buranı keçmə. Oxumuşuq, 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 oxumuşuq. Kasanın kodunu deyir. Nəm dedim, bəlkə avtomatizat qoyub burayı gizlədib. Robot, hər şey çıxar. Deyəm, burdan yuxarı nətər çıxın bəs mən. Bura tikanlıdır, çıxmaq olmur. Bura hündürdür. Bəlkə elə yerdir ki, görmürük sadəcə olaraq, yəni üstdən. Məsələn, burada üstdən görünür heç. Bəlkə gəzək bir az baxaq da hər yerə. Burası diqqətli olmaq lazımdır bir az. Çünki kondisionerlə o şey söhbəti tapdıq. Tapdıq. Oğraşdı təsadüfən tapdım. Həqiqətən təsadüfən tapdım. Elə bilərsiniz, hardansa baxmışam, oxumuşam. Bu oyun haqqında heç nə baxmamışam keçilməyinlə bağlı. Yəni, bir az məlumat almışam oyunda nə baş verir falan. Amma spoilersiz də, yəni heç, nə bilmək, bizim bugün bəxtimizi yaxşı gətirir. Gedək o sonuncu şəkili alaq görə bizə nə verir o robot. Getdik, getdik, getdik. Gedək, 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 gedək. Haradaydı robot? Burada. Hə, satıcı robot. Xatırladım ki, 3 dənə bankaya bu robot bizə nəsə satırdı. Bax, burada. Top da onun yanındadır yenə. Heyb top salamadım, nə isə heyb yox. İncələ. Hə, bunu istəyirəm, alam, hə. Haydi, gözlə.
Ver. İşte al bakalım. Hatırla. Aa, hatıra. Bu çok ilkel bir bakıcı bot modeli. O zamanlar herhangi bir kişilikleri yoktu. Fazla abartılmış otonom temizliği robotuydu. Hepsi sadece sonunda insanlara özenmiş olmaları güzel bir şey bence. İnsanları özlemişler gibi sanki ve böylece soylarının tükenmesini engellemişler bir nevi. Bunlar iyi robotlar. Bence de iyi robotlar ve biz elə bir növ xatirələr açdıq. Bura nədir bizə? Belə salır bizi bura. Şo, bu xiyarda hər şey tapdıq. Məncə bu bölümü burada sonlandırmaq olar. Bu bölümdə xeyli əyləncəli şeylər oldu. Yəni, xəritədəki bütün missiyaları bitirdik. Mənə elə gəlir. Bundan əlavə missiyamız yoxdur, görünmür. Və indi əsas sujet xəttinə görə Dokun oğlu Simus'un yanına getməliyik, təhsis ona verməliyik, onu tapacaq, biz də gedəcəyik zorqlarla dalaşmağa, silah tapmağa və doku axtarmağa. Sizinlə burada sağollaşıram, məsi də oturdu artıq sağollaşmaq üçün. Növbəti bölümdə görüşərik, like atmağı, rəy yazmağı unutmayın, oyun haqqında fikirlərinizi də yazın və növbəti videoda görüşənə dək.